Hər vaxtın səhv olsun, dəyərli izləyicilər. İkinci isə test toplusundan Azərbaycan Respublikasının təsərrüfatı mövzusu 328-ci test tapşırığı var qarşımızda. Məsələdə deyilir ki, Azərbaycanda bir ildə 12 min ton alüminium əridilməsi üçün ölkənin illik elektrik enerjisi istehsalına neçə faizi sərf olunur? Və mötərizədə verib ki, 1 ton alüminium əridilməsinə 18 min kilovat saat elektrik enerjisi tələb olunur. Eyni zamanda ölkənin illik elektrik enerjisi istehsalı isə 24 milyard kilovat saatdir. Deməli, bizə 12 min ton alüminium verilib və bu alüminiumun əridilməsi üçün müəyyən bir enerji lazımdır. Deyir ki, soruşur ki, məsələdə bu 12 min ton alüminiumu əritmək üçün nə qədər enerji lazımdır və bu enerji illik enerji istehsalının neçə faizini, yəni 24 milyard kilovat saatın neçə faizini təşkil edir. Bunun üçün məsələmizi tənasüblə həll edək. Deməli, 1 ton alüminium əridilməsinə 18 min kilovat saat elektrik enerjisi lazımdır. İlk növbədə tapaq görək ki, 12 min ton alüminium əritmək üçün nə qədər bizə enerji lazımdır. Bunu tənasüblə həll edəsək, məsələmizin birinci tərəfini quraq. Deməli, 1 tona lazımdır 18 min deməli kilovat saat. 1 ton alüminium əritmək üçün 18 min kilovat saat elektrik enerjisi lazımdırsa, ilk növbədə görək 12 min tona nə qədər lazımdır? 12 min tona x kilovat saat enerji lazımdır. Buradan x-i tapsa, x bərabərdir. Deməli, 12 min tonu vururuq 18 min kilovat saata, bölürük 1 tona. Buradan tonları ixtisar eləsək, bərabər olar. 12 min kilovat, 12 mini 18 minə vursaq, eləyəcək 216, amma 1000, 1000, hər ikisinin yanında 3-dən 0 olanda, deməli 6-dən 0 eləyir, eləyir 216 milyon kilovat saat. Deməli, buradan tapdıq ki, 12 min ton alüminium əritmək üçün bizə 216 milyon kilovat saat elektrik enerjisi lazımdır. İndi məsələ də bizdən soruşur ki, bu 216 milyon kilovat elektrik enerjisi illik istehsal olan 24 milyard kilovat saatin neçə faizini təşkil edir? İndi keçək məsələmizin ikinci tərəfinə. İkinci tərəfi də tənasübdən həll etsək, deməli, 24 milyard kilovat milyard kilovat 100% olar. Çünki, deməli, Respublikamızda bir ildə ərzində 24 milyard kilovat saat elektrik enerjisi istehsal edilir ki, o da ümumi 100% qəbul edilir. Görək, 216 milyon kilovat saat neçə faizdir? Deməli, 216 milyon kilovat saat isə, deməli, olur 2%. Buradan saat qursaq. Aha, buradan x-i tapsaq, x faiz bərabərdir. 216 milyon kilovat saat bura 100% bölək 24 milyard kilovat saata. Buradan kilovat saatları ixtisar eləsək, deməli qalar yerdə 216 milyon bölünsün 24 milyard buraq 100%. Baxalım, bu milyonla bu milyardı ixtisar eləsək, milyardın yanında 9-0 olur, milyonun yanında isə 6-0. 6, burada 6-0-dır, burada isə 9-0-dır. Bu 6-0-la 9-0-ı ixtisar eləsək, yerdə qalacaq bərabərdir. 216 bölək 24, yanında da 3-0 yerdə qaldı, bıraq 100%. Buradan 2-0-a ixtisar eləsək, bərabər olur 216 bölək 240-a. Bu da eləyər 0,19%. Deməli, məsələmizin doğru cavabı 0,19%-dir. Deməli,
12 min ton alüminyum erdirmesi için bize lazım oldu 216 milyon kilovat saat elektrik enerjisi ve bu 216 milyon kilovat saat elektrik enerjisi ise illik enerji istehsalı olan 24 milyar kilovat saatin deməli 0.9% təşkil edər. Diqqətinizə görə təşəkkür edirəm.